Ölkədə tətbiq olunan məhdudiyyətlərin bir qisminin yumuşadılması nəticəsində bir sıra sahələr fəaliyyətini bərpa edib. Əməkdaşımız Valeh Anaroğlu yumuşadılmanın ilk günündə ölkənin ikinci böyük şəhəri Gəncədə fəaliyyətini bərpa edən məkanların, sakinlərin məsələyə yanaşmasını öyrənib. Gətirək həmin video materialı ekranlara. Karantin rejiminin yumuşadılması ilə əlaqədar olaraq Gəncənin istirahət məkanlarında canlanma müşahidə olunur. Yaşı 65-dən yuxarı olan şəhər sakinlərinin əsas müraciət etdiyi istirahət məkanlarından biri də parklardır. Nazirlər Kabineti yanında operativ qərargahın xüsusi karantin rejimi çərçivəsində tətbiq edilən məhdudiyyətlərin daha bir qisminin yumuşadılması ilə bağlı qərarı ilə əlaqədar olaraq Gəncədə canlanma müşahidə olunur. Şəhər sakinləri fürsətdən istifadə edərək istirahət məkanlarına üz tutur. Qərardan ən çox sevinənlər isə yaşlı şəhər sakinləridir. Yaşı 65-dən yuxarı olanların evdən çıxmasına qoyulan qadağanın ləğvinə sevinən yaşlı nəslin nümayəndələri ehtiyat tədbirlərinin də əldən verilməməsinin tərəfdarıdırlar. Şəkər dərmanı almağa getmişdim. İndi də evimə gedirəm. 3 aydır, 2 aydır içərdə idik. Vallahi darıxırdıq. Karantin ləğv olması əlbəttə yaşlı sakinlər olaraq bizi çox sevindirdi. 65 yaşım var. Yumuşalmanla əlaqədar olaraq gəlmişim parkda dincəlləm. 2 ay evdən işə çıxamırıq, indi çıxmışıq gəzirik, təmiz hava qəbul edirik, dincəllik. 88 yaşım var, karantin rejimi qurtardığına görə gəlib parkda oturub istirahat edirik yoldaşlarla. 83 yaşım var. Bu xalqdan asılıdır. Xalqdan asılıdır ki, ona rəayət eləsin, maska taxsın, araba məsafəsini sağlasın. Bununla bəlkə sağlamlığı yarada bilər. Bugündən etibarən restoran, kafe, çayxanalar, eləcə də bütün ictimai yaşa məkanlarında müştəriləri yerində xidmətin bərpa edilməsi də canlanmanı artırıb. Belə məkanlarda xüsusən də sanitar gigiyenik normalara riayət olunması diqqət mərkəzindədir. Evdə darıxdığımıza görə çöllə çıxdıq, kafelərə müraciət elədik, sanitar normalardan da məmnunuq. Çöllə də çıxanda maskalarımız üzərimizdədir, maskalarsız küçələrdə yeriməməyə çalışırıq. Yeriyənlərdən də narahat olur maskasız. Bugündən artıq biz fəaliyyətdəyik. Yəni səhər saat 9-dan axşam saat 6-ya kimi fəaliyyətdəyik. İnşallah tezliklə daha da yaxşı olacaq və son yəni normal iş qaydasına, iş səviyyəsinə gəlib çatacağıq. İstəyimiz budur ki, gələn müştərilərimiz və ümumiyyətlə şəhərimizin və ölkəmizin əhalisi özünü qorumaqda davam eləsin, maskalardan və əlcəklərdən müntəzəm olaraq istifadə eləsin. İşçilərimiz bütün operativ qərargahın verdiyi qaydalara rəyət eləyir, hamımız maska ilə, əlcəklə fəaliyyətimizə davam edirik. İstifadə etdiyimiz stəkanların hamısı steril qaydada təmizlənir. Biz tam gigiyenaya yenə də eyni ilə həmənki zaman fikir veririk və bizim mətbəxtdə olan personalımız, xidmət sektorunda olan personalımız gigiyenla bağlı hər bir şeyə, yəni öncədən birinci növbədə ona fikir veririk və bildirərdim ki, hələ ki müştəri potensialı o qədər də aktivlik yoxdur. Kafe və restoranlarda sanitar gigiyenik normalara riayət olunsa da, insanların ən çox müraciət etdiyi məkanlardan biri kafe və restoranlar deyil. Bunu restoran sahibləri deyir. Bugünün həm də Beynəlxalq Muzeylər Günü kimi qeyd olunması muzey ziyarətçilərinin sevincinə sevinc qatıb desək, yanılmarıq. Karantin rejiminin yumuşadılmasını fürsət bilən ziyarətçilər belə məkanlara üz tutub. Üz tutduğumuz Mirzəlal Paşayevin ev muzeyində çalışan əməkdaşlar təhlükəsizlik qaydalarına riayət etmək şərti ilə fəaliyyətlərini bərpa ediblər. Bundan başqa əlamətlər gün münasibəti ilə muzeydə yenilik edilib. Ziyarətçilər üçün virtual ekskursiya təşkil olunub. Asidə vaxtımı yaxşı dəyərləndirmək üçün Mirzəlal Paşayev ev muzeyini ziyarətə gəldim. Yazıçının həyat və yaradıcılığı ilə daha yaxından tanış oldum. 18 may bizim üçün iki qat bayram oldu. Çünki həm Beynəlxalq Muzeylər Günü, həm də pandemiya ilə əlaqədar yumşalma oldu. Muzey işçiləri olaraq bugündən biz işimizi bərpa etmişik. Muzeylər günü münasibəti ilə bizim də yeniliyimiz oldu. Yəni bu münasibətlə biz də sosial şəbəkə səhifələrimizdə canlı virtual sərgi nümayiş olunacaq. Tətbiq olunan məhdudiyyətlərin bir qisminin yumşaldılması heç də o anlama gəlməli deyil ki, Azərbaycanda virus artıq bitib. Ölkəmizdə əhalinin neçə faizinin virusa yoluxmasından asılı olmayaraq, deyilən vacib məqamlara, ən önəmlisi məsafənin saxlanılması və maskalardan istifadəyə əməl etməli, gigiyenik məsələlərə həssas yanaşılmalıdır. Valeh Anaroğlu, Elgün İsaoğlu, Gəncə.